Sesler kataloğu. Qədim Şuşa öz hüsnünü gündən günə dəyişir, gözəlləşir, gəncləşir. Şuşa indi sağlamlıq və istirahət ocaqları ilə də şöhrət qazanır. Məşhur turş sudan müalicə məqsədi ilə geniş istifadə olunur. Bu səs 1976-cı ilə aiddir. Həmin vaxt Şuşa turistlərin ən çox səyahət etdiyi yerlərdən biri idi. Həm müalicəvi yerləri, həm də tarixiliyi Şuşaya olan marağı artırırdı. Bu proqramın çəkilməsindən bir il sonra, 1977-ci ildə isə Şuşa tarixi memarlıq qoruğuna çevrilmişdi. Şuşanın tarixində ən şanlı tarixlərdən biri isə şübhəsiz ki 2020-ci ilin 8 noyabrıdır. Şuşanın azad olunduğu gün ölkəmizdə zəfər günü kimi qeyd edilir.